ABŞ-nin Georgia ştatının Atlanta şəhərində seçki kampaniyası üçün keçirdiyi mitinqdə çıxış edən Trump Amerikalı milyarder Maskın onu dəstəkləməsindən də danışıb. ABŞ-nin keçmiş prezidenti və Respublikaçılar partiyasından prezidentliyə namizəd Donald Trump noyabrın 5-də keçiriləcək seçkilərdə Tesla, SpaceX və X kimi şirkətlərin sahibi Elon Maskın dəstəyini aldığı üçün elektrikli avtomobilləri dəstəkləməkdən başqa çarəsi olmadığını bildirib. Mən elektrikli avtomobillərin tərəfdarıyam, olmalıyam, çünki bilirsiniz ki, Elon məni çox güclü dəstəklədi, ona görə də başqa seçimim yoxdur, deyə Trump bildirib. Qeyd edək ki, Trump ABŞ prezidenti Joe Bidenin elektrikli avtomobillərə verdiyi dəstəyi cəhənnəmə keçid kimi qiymətləndirmişdi.